realla reallığa baxırsınız. 44 günlük əks hücum əməliyyatımız bizə çox şey sübut etdi. Biz ə, məğlub xalq olmadığımızı, biz o ə, qələbə ruhunu qaytarmağımızı sübut etdi. Bir sübut etdi ki, biz düşməndən bütün komponentlərdə güclüyü və bu sübut əsnasında böyük bir həmrəylik nümayiş etdirdi. Əslində 44 günlük əks əməliyyat addımından öncə studiyamda bir qonağım olmuşdu. E, yaxın saniyələrdə artıq onu tanıyacaxsınız. Daha doğrusu tanıyırsınız, adını bir də eşidəcəksiniz. Döv dövlət Sərəx Hizmətində həməkdaşı, polkovnik leytenant Firdawsü Umudov əməliyyatlardan əvvəl bir söz vermişdi. Əvvəlcə o sözü xatırlayaq, daha sonra müsahibənin müsahibi mə Firdawsü Umudov olacaq. Biz o prosesləri yaddan çıxartmırıq. Bu qələbələrimizin axırıncı olacaqdı. Axırıncı yox, axırıncı olacaqdı və qeyd etlədiyim kimi, və bilirsiniz, məhmumdur. Mənim bayraqdırsınız izlədi. Bəli, hər zaman olduğu kimi bu bizim müzəffər bayrağımız bu, üstümüzdədir. Bu bayraq Xan kəndində, Şuşada, Xocalıda, Qarabağda dalğalanacaqdı, inşallah. Bəli, Firdouzoğlu da belə bir söz vermişdi, Firdouz müəmm, xatırlayırsınız yəqin ki, çünki bu ıı, sözü vermək bir böyük məsuliyyətdir. Onu həyata keçirmək daha böyük məsuliyyətdir. 44 gün ərzində biz ünsiyyətdə olduq, amma məlum studiyası qonaq çağıramadıq, çünki həmin ərazilərdə idik. Hər sən telefon narışımızda bunu demirdiz. Hərbi sir idi. Bunu da başa düşürük. Həqiqətən mən Hı. bir söz verdik və onun yerinə yetirdiniz. Təbii ki, Müzəffər Ali Başkomandanın rəhbərliyi və eləcə də o əskər yoldaşlarımızla çiyin-çiyinə, hərbi zabitlərimizlə çiyin-çiyinə necə bir hiss idi? Yəni siz bayrağımızı bu müxtəlif yarışlarda dalğalandırmırsınız təbii ki amma bu ucalıq başqadır. Bəli. Məhəmməd müəllimə sizə bir də təş təşəkkürümü bildirirəm dəvətinizə görə və mən fürsətdən istifadə edərək bütün başda müzəffər ailə baş komandanımız olmaqla bütün Azərbaycan xalqına təbrik bildirirəm bu qələbə münasibəti ilə. Doğrudan da burada bu qələbəni qazanmasında həmrəyliyimiz, birliyimiz bu qələbəni bizə bəxş etdi bəhkəd elədim ki, Müzəffər Əli başkomandanın rəhbərliyi ilə Müzəffər ordumuz, Azərbaycan xalqı, mən dəyərdim bütün Azərbaycan xalqının hər bir vətəndaşının bu qələbədə böyük e, rolu vardı və bilirsiniz ki, biz də mən bir idmançı kimi, hərbiçi kimi, sərhədçi kimi bu döyüşlərdən qabaqda bizim sərhədçi idmançılarımız da müraciət elədik və bir e, orda bizim çıxışımız oldu və sözzüz ki, hər bir bizim aparıcı idmançımız, hər bir eləcə nəyin ki, bizim sərhədçi idmançılarımızın ümumi Azərbaycanın idmançılar ordusu bildiyiniz kimi hər birimiz cənab ali başkomandanın ətrafında hər zaman olduğu kimi birliyik və bu ə, döyüşlərdə də biz öz birliyimizi göstərməliyik və ə, döyüşlər başdan günlərdən də mən də ə, və mənim kimi bizim idmançılarımızla müraciət elədik. Bilirsiniz mən hərbiçiyəm, hərbiçi kimi ə, müraciət elədi və təlimlərə qatıldıq və Dövlət Sərhəd Xidmətinin rəisi cənab general polkovnik Elçin Quliyevin rəhbərliyi ilə təlimlərimizdə iştirak çəkilənildi və bu təlimlərdə də mən çox ə, hadisələrin şahidi oldum ki, birbaşa da bizim çox təcrübəli, çox bizim cavatlı zabitlərimiz, müəllimlərimizin Orda rəhbərliyi ilə yüksək səviyyədə təlimlər keçirildi və o təlimlər müddətində o, o zabitlərimizin, hərbçilərimizə, əsgərlərimizə dediyi sözlər ki, siz öldürmək haqqında fikirləşməlisiniz, ölmək haqqında yox, Azərbaycanın bayrağına, Azərbaycanı o sevgini necə e bəxş eləydilər, doğrudan da mənə çox ə, xoş təəssüratlar bağışladı və orada da bizim hərbiçilərimizin, əsgərlərimizin, inandırım sizi, hər bir şəxs, hər bir əsgər, hər bir zabit orada döyüş atlanma, atlanmaq istirdi. Sözsüz ki, orada ə, hərbi ə, o məsələlər var idi ki, o, o proseslər keçirilməli idi. O müddət ərzində həm texniki, taktiki hazırlıqlar var idi, döyüş hazırlığı var idi. Bu proseslər keçirililəndən sonra artıq döyüşlərə ə, start verildirdi. Döyüşlərdə kimlərin iştirak etləməsi, komandanlıq məəyyən edilirdi və göstəriş verirdi və mənə çox böyük təsiratlar yarandı və mənim içində böyük bir xoşbəxtlik İsə deyirəm ki, o təlimlərdə, o proseslərdə iştirak etdim bir Azərbaycanlı kimi, Azərbaycanın idmançısı kimi, mütəxəssis kimi, hərbçisi kimi, sərhədçi kimi. Müzəffər Ali başkomandan işğaldan azad olmuş bölgələrə səfəri zamanı elə özü idarə etdiyi avtomobilin içindən göstərirdi əslində dünya ictimaiyyətinə və hər kəsə ki, ermənlər orada nə cür barbarlıq, vandallıq törədiblər. E, siz də gedib onu gözünüzlə gördüsə, həqiqətən ağırlı hə, mənzərlərdir. Yəni müşahidə etdiniz istər araz boyu, istər digər ərazilərdə Həqiqətən də sanki bir tufan, zəlzələ, tsunami, vulkan, həm adını nə qoysan, yəni çox eybəzər bir hal salınır, həqiqətən. Şəlindir. Çox bilirsiniz, biz e, doğrudan da çox, mən deyərdim, vəhşi bir e, millət midim, nəmidim, hansı bir millətlə biz qonşu olmuşuq. Doğrudan da vəhşicəsinə uranan, mən məsələn Füzuldə, Cəbrayılda, Zəngilan e, ərazilərində oldum. Orda doğrudan da elə bir bir atom bombası tutulmuşdular ora. Yəni bu insanların o, o daşlarla, diflarla, vəhşicəsinlə rəftar etmişlər və bunu dünya ictimaiyyəti məsəl üçün görməldi, dünya ictimaiyyətinə çatdırılmalı idi. Hansı bir qonşu ilə, vəhşi bir qonşu ilə barbarlıq göstərir, orada vandallıq göstərmişlər və sözün əsl mənasında çox pis təsirildi və bilisiz illər boyu biz bu o, arzulara, bu istəklərə çatdıq. Məhəmməd müəllimən On hər zaman deyirəm, bax o, o üzərimdə o gezdirdiyim bayraq illər boyu istə, dünya çempionatlarında, olimpiya oyunlarında, beynəlxalq yarışlarında mənim üzərimdə oldu və hər zaman e, möhtərəm cənab prezidentimiz, silahlı qüvvələrin ali başkomandanı Cənab İlham Əliyev bizlərlə idmançılarla görüşləri zamanı və bizə tövsiyələr verdiyi zaman və istər yola salma mərasimində, istər qarşılanma mərasimində hər zaman Azərbaycanı sevmək, bayrağı sevmək, bayrağımızı ucaltmaq beynəlxalq arenada himimizi səsləndirmək və Azərbaycan xalqının biz idmançıları necə sevməsi və bizdən böyük nəticələr gözləməsi və hər zaman bizim beynimizə həq qolunubdu və bu günkü günüdə Biz o arzu etlədiyimiz, bilirsiniz ki, biz çox görüşlərimiz olubdu. Hər zaman deyirdik ki, biz Qarabağımızda bayrağımızı dalğalandıraq. Allahın köməkliyi ilə biz yarışlarımızı orada keçirəyik. İllər bundan öncə onlar deyirdi və çox insanlar, bəli, var idi ki, ona inanmırdılar, inamsızlıq vardı və o inamı bizə qaytaran, o inamı bizdə o ruh yüksəldiyini yaradan Cənab Ali Baş Komandanımız İlham Əliyev oldu və necə ki, yarışlarda biz Cənab prezidentimizi Beynəlxalq arenada istə Olimpiya oyunlarında, dünya çempionatlarında, ölkəmizdə keçirilən birinci Avropa oyunlarında, İslam həmrəylik oyunlarında görəndə ailə üzvlərlərlə bir yerdə bizə gəlib dəstək olmaq, bu bizə ruh yüksəkliyi verdi və bu günlərdə ordumuz onu gördü. Əsgərlərimiz onu gördü. Cənab prezidentin çıxışları, onun verdiyi mesajlar və orduda inam, yüksəklik var idi və biz keçən verilişlərimizdə də qeyd etdik. 90-ci illərdə həmin milləti, həmin Azərbaycan xalqıyıq, həmin insanlardı bizim o o birinci Qarabağ müharibəsində necə qəhrəman bizim evladlarımız, əmlərimiz, dayılarımız, bizim ana bacılarımız olubdu və orada olan o insanlar, o ali başkomandansız, o komandan yoxuldu. Lidersizlik var idi ki, ona görə biz məğlub olduq. Bu illəri biz illər keçdi, 30 il keçdi. Onu cənab prezidentimizin rəhbərliyi ilə onu sübut elədik və dünya mesaj göndərildi ki, Azərbaycan güclü dövlətdir. Azərbaycanı güclü xalqdır, güclü millətdir və Azərbaycanı güclü, qüdrətli sərkərdəçili lider var, o da İlham Əliyevdir. Yerə gəlmişkən biz e, sizə hələ əskərlərlə də fotolarınızla nümayiş etdirdik, orada zabitlərlə və əsk əskərlərlə ön cəfədə. O bayrağı burada nümayiş etdirdiniz bayrağa kimə təhrir edirsiniz? Maraqlıdır və hansı bilirsiz, azad olmuş ərazidə. Bilirsiniz, dağlanır. o bizim Zəngilanda idi, bizim orada Həmin o bizim qardaşlarımız da döyüşdə iştirak edən, can qoyan təsəvvür edirsiniz ki, o sərhədçi bizim zabitlərimiz, əskərlərimiz, o döyüş gedə-gedə, yaralana-yaralana, orada döyüşü tərk edəmamışdılar və o axıra qədər mübarizə aparmışdılar, axıra qədər döyüşmüşlər və bu günlərdə bilirsiniz mənim gənə deyirəm bir sərhədçi kimi, idmançı kimi bir borcum öydü ki, və yarış meydanında, beynəlxalq arenada, Avropa Dünya Çempionatında, Olimpiya oyunlarında dalğalanan bayraq o zəfər bayrağı bizim sərhədlərimizdə dalğana. Çünki illər bu uzunu bunu arzuləmişik və bu gün bildiyiniz kimi möhtərəm cənab prezidentimiz və ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyeva o işğaldan azad olunan torpaqlara ayaq basdılar, orada iştirak etdilər, getdilər o torpaqlarda bizim müzəffər zəfər bayrağımızı qaldırdılar və orada bilirsiz ondan böyük, ondan sevimli, xoşbaxtı xoşbəxt günlər ola bilməz. Yəni biz bu gün gözlədiyimiz o günlərə gəldik, çıxdıq və ıı, hər zaman mən onu demişəm ki, doğrudan da ümməli liderimiz, ulu öndər Heydər Əliyevin o dediyi sözlər gəldi öz yerinə hə tutdu və. və ulu öndərimiz illər bundan öncə deyirdi ki, mən tələyüçlü məsələləri axıra çatdırmadığın, çatdıra bilmədiyin məsələləri özüm qədər inandığım İlham Əliyev axıra çatdıracaqdı və bu günləri ulu öndərimizin də ruhu şaddı. Bizim şəhidlərimizin də ruhu şaddı. Onların qanı yerdə qalmadı və bu günləri Azərbaycan ordusu, Azərbaycanın müzəffər ali başkomandanı öz sözünü dedi və qələbə sevincini xalqımıza, millətimizə, bütün dünya azərbaycanlılarına çatdırdı. Hər zaman biz bizim idmançılar güreşçilər erməni rəqiblərlə qarşılaşanda deyirik ki, yüksək motivasiya olur. Yəni digər rəqiblərdən fərqli olaraq sanki ora bir məqsəddən çıxırlar, ancaq qələbə qazanmaq. Bu hər görüş finala bərabər olur deyirdiz eyni motivasiyona yəqin ki daha artıq nə askerlərdə görürsüz. Bilirsiniz, doğrudan da o yarışlarda qələbə gözəl şeydir, gözəl hissdir, gözəl andır. Bayrağımız qalxmağı, himni səslənməsi, düşmən ölkə üzərində qələbə qazanmaq. Bilirsiniz, çox vaxt deyirlər ki, idmanı siyasətə qatmaq olmaz, mən gənə də onu təqsir edirəm ki, elə idman özün böyük siyasətdir. Yəni orda bizim o qələbə qazananda qazanırdıq qələbəni, bayrağımız qalxırdı. Ancaq içimizdə bir o yanğı var idi, o psixoloji sarsıntı var idi, sınıqlıq var idi ki, biz orada Qarabağımız taptaq altında, düşmən ölkənin taptağı altında. Və o qələbəni qazan içimizdə bir e, not ürəyimiz, not. Ə, bəli, not o tamamlıq not. yox idi, na-tamamlıq vardı. Bu günləri artıq tamamdır. Və bu günləri biz beynəxah yarışlarda da, beynəxah arenada da öz gücümüzlə, qüvvəmizlə sübut elədik işlər yarış meydanlar. Biz bütün komponentlərdə onlardan üstünük. Doğrudan da bax bu gün görürsüz nə qədər o işlərində bürüzə verməyən ölkələr var ki, artıq özlərini bürüzə verirlər ki, nə qədər maneçiliklər törədiblər. İllər boyu Fransa onlara və, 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 və biz bilisiz onu mən qeyd etmişəm ki, Fransa da biz Hacı Əliyev bizim squat dünya çempionumuz 3-cü dəfə Fransa da dünya çempionu oldu Parisdə və orada ə, bizim azərbaycanlılar çox az sayda azərbaycanlarımız var idi bayraqlarımızla bir yerdə və demək olar ki zalın yarısından çoxsu ermənlər və onlara dəstək olan fransızlardır. Bunu hiss eləmişdiniz yəni. Əlbəttə da. ki, yəni onu mən dəfələrlə qeyd elədim. Ancaq biz sübut elədik və onları məcbur elədik ki, bizim himimizə ayaq üstündə qulaq asdılar, bayrağımız dalğalandı. Və bilirsiniz, bu gün bizi o qəbul edə bilməyən ölkələrə də sübut eləyirik. Və elədik də, yəni məcburiyyət qarşısındakı. Hı. Yəni baxın, Azərbaycanın gücünü, qüdrətini siz nə qədər mane olursuz olun, siz nə qədər o pis xislətinizi e, yeritmək istəyisiniz, heç bir vaxt o şeylər alınası deyil. Və bu günləri biz, yenə deyirəm, o qazandığımız uğurlarda, qazandığımız qələbələrdə artıq tamamladıq. İnşallah e, xarici yarışlara gedəndə təbii ki, pandemiyə arzu ediliri tezliyə qutarsın. Artıq məğer başımız daha dik olacaq. Əlbəttə hı, ki, bəlkə deyil. onu qeyd elədim ki, Çox bilisiz biz rəqib ölkənin düşmən ölkənin idmançısını, rəqibi məğlub edirdik. Ancaq o məğlub olsa da, bilisiz onlarda bir xüsusiyyət var da, özlərini elə aparırlar ki, qalib kimi. Yəni ancaq biz döşək üzərində, yarış meydanında qalib gəlirdi, hətta qalib gəlirdik. Hətta biz biz tarixi anladım sizə, o zaman 2008-ci ildə Pekin yay olimpiyalarında cənab prezident yuxarıda oturmuşdu. Onların keçmiş o, o terrorist rəhbərləri Sarkisyan aşağıda və bizim idmançımız Erməni idmançısına qalib gəldi. Çönüb cənab prezidentin əlinə sıxdı ki, ə, siz qələbə qazandınız. Rəşən Bayramovun görüşündə. Ə, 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 bilirsiniz, orada mən bilirsiniz, cənab prezident görüşlərinin çıxışlarında qeyd elədi ki, hər zaman məkkədə dua edirdim ki, Azərbaycan torpaqlarını ə taptaxtan düşməndən azad eləmək nəsib olsun və bu günlər onu artıq biz o günləri gördük və istər yarış meydanlarında, istər də savaşda, döyüş meydanında, hərbi meydanda, hər meydanda Hı -hı. biz ona nail olduq, biz onu ə, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə qazandıq. Bundan sonraki əsas məqsədlərdən biri, sizin də mənim də hər kəsinin əsas məqsədindən biri tezliklə torpaqlarımıza qayıdır məsələsi olacaq. Təbii ki, bu qayıtma proqramını prezident özü nəzarət eləyir və onun nəzarətində bu proqram həyata keçiriləcək. Yalnız vətəndaş olaraq hər birimizin içində bu olmalıdır. E, mən əminəm ki, bu qayıdış baş tutandan dərhal sonra e, elə ən azından bir mötəbər bir güləş yarışı orada izləyə bilərik. Nəinki güləş yarışları, çox yarışlar keçiriləcəkdi, mehman müəllim. Çünki e, bilisiz, o torpaqlar müqəddəs torpaqlardı. O Qarabağımız bizim yaralı yerimiz və bu gün biz o yaranı məlhəm olundu, sarıldı, sarıldı artıq sağalıbdı. O yerlərdə, orada böyüyən evladlar, orada dünyaya gələn evladlar gələcəyin ən mən deyərdim, mötəbər yarışlarında mı, mötəbər tədbirlərindəmi ölkəmizi layiqincə təmsil edəcəklər. Əlbəttə ki, yəni e, yenə deyirəm ki, hər çıxışlarımızda biz gəlirdik, qələbə qazanırdıq. Arzu edilirdi ki, gün o gün olsun ki, biz Qarabağımızda bayrağımız dalğalanсын, Xankəndimizdə, Şuşamızda işğaldan azad olunan torpaqlarımız o vaxt taptaxtaydı və bu günlər o günlər gəlibdi və o ə, bilirsiniz bayaq qeyd etdik o vandallıq törədiblər bu şəhərləri, kəndləri çox bərbad qoyubdular. Mən onu orada ə, hiss etdik. Bilirsiniz o istinat divarlar qorumuşdular da o bizim hə, hə. istehkamlar, onlar o daşlarımızı, difarlarımızı söküb ondan istifadə etmişdilər. Onlar fikrində zikində ancaq orada saxlamaq oranı başqa o bəli hərbi bəl, hər məqsədlə olub başqa bir də bilirsiniz ki orada başqa məqsədlər olubdu. Orada ə, onların istifadə etdiyi bilirsiniz onun da dünya ictimaiyyətinin bəzi mühəndisləri də gördü ki onlar ə, narkotik ə, vasitələr həni, ə, istifadə edilibdilər, əkibdilər, onlarla cinayətlə məşğul olubdular. Onlar cinayətçilər və törətdikləri elə o proseslər, o vandalizm, terror, bizim başımıza gətirdiyi oyunlar var. Bu gün səvinç şəkildə görürsüz bizim Azərbaycan ordusunun, Azərbaycanımızın onların insanlarına başa Davranış salmaxtı, davranışları. Onlar vəhşi millət olubdular, vəhşi olubdular və onu da bu gün baxanda 90-cı illərdə, 91-92-ci illərdə o proseslərlə bu günkünü analiz eləyəndə baxsınlar Azərbaycan ordusunun özünü aparmasında və onların da özünü aparmasında Bakı mərkəzimizə kilsə sağ salamaqdan Bəli, alaq, ancaq bizim məscidlərimizi və, və bəli, çox bərbad hala qoyubsa. Ya bunu onlara havadarlıq edilən, onları dəstəkləyən bu ölkələr, bu insanlar. Demək onlar da onların tahidlər də. Necə onlar öz ölkələrinə o boyda Avropa böyük dövlətlərə ondan rəhbərlik edirlər. Çox qəribə və çox maraqlı bir e, anlayışdır. Hı. Bu günləri Bütün dünya ictimaiyyəti Azərbaycanın gücünü, qüdrətini gördü və mən e, bayaq qeyd etdim, biz bütün komponentlərdə onlardan üstünük. Bu, idman yarışlarımızda illər boyu uzunu o gedən proseslər, ölkəmizdə keçirilən böyük tədbirlər, formula yarışları, Avropa oyunları, Birinci Avropa oyunları, İslam həmrəylik oyunları, Dünya Avropa çempionatları və böyük tədbirlər hamısı buna bariz sübutdur və sübut eldiyidi ki, həm bu biz beynəlxalq arenada Hı -hı. göstərdiyimiz o nüfuzu mənim yadıma gəlir 2012-ci ildə biz Londonda çiqızıl medal qazananda möhtərəm cənab prezidentimiz bizi zəng elədi, təbrik etdi və öz tövsiyələrini verdi. Yenə də orada qeyd edirlərdi bayrağa sevgiyi dövlətə sevici, vətənə sevici və bizlə fəxr etdiyini və Azərbaycan xalqının bizlən fəxr etdilərdi və sonra biz qayıdandan sonra e, qarşılanma mərasimində cənab prezident orada bizim e, dünya miqyasında qazandığımız uğurlardan və olimpiya oyunlarında qazandığımız nəticələri və qeyd olundu ki, vaxt gələcəkdi. Biz işğaldan azad olunan torpaqları azad e, işğalda olan torpaqlarımızı azad edəcək və bu günlərdə bu bir sübutdur və biz o qələbələri, o nəticələri qazanırıq, qazandıq da. Firdawsun hajm yeri gəlmişkən İranla olan sərhədimiz də tam bərpa oldu. Əli. Bu münasibətlə də sizi təbrik edirəm. Yəni bu e, böyük bir tarixin aliyyətidir. E, tarixdə ilk dəfə Ağdamdan sonra Kəlbəcəri qansız qazacını şəhid vermədən düşmənni azad etdiyi bu bir diplomatik qələbədir. Və mən ümid edirəm ki, bu qələbələri necə ki idmandan hər meydanda daşıdız. Əksinə indi hər meydanı təzədən idmara qaytaracağıq. İnşallah. İnşallah, yəni bu birbaşa da ıı, Müzəffər Ali başkomandanın rəhbərliyi ilə bütün sərhədlərimiz bərpolundu. Orda getdim mən sərhədlərimizdə, əsgərlərimizdə olan, ıı, zabitlərimizdə olan əhvar ruhunu gördüm. Onlarda olan vətən eşqinini, vətən sevgisini gördüm və oradan o bayrağı da təqdim edəndə və mən sevinirəm ki, biz sərhədçi kimi birbaşa da o yarış meydanında qazandığımız, dövrə vurduğumuz o bayrağımız bu gün bizim sərhədlərimizdə dalğalanır və inşallah Allahın köməyiylə və e, nəticələrimiz yenə davam edəcəkdi. İstər beynəlxalq yarışlarda, Avropa Dünya çempionatlarında, Olimpiya oyunlarında əsas məqsədimiz nə idi? Biz torpaqlarımıza, o yaralı yerimiz olan Qarabağımıza, Qarabağımıza qayıtmışıq və bu günlərdə bütün dünya ictimaiyyətinin yanında başımız uca, allımız açıq və sözümüzlə hər zaman deməyə hazırıq. Təşəkkür edirəm Fitoçu mənim. Çox sağ olun dəvətimizi qəbul edib gəldiyib, gəldiyiniz üçün. Biz e, bu 44 gün ərzində əslində 30 ilin işini gördük. Bu öz yerində biz himnimizi sanki bir daha dərk etdik. Biz sanki bayraqlarımızı evimizə qaytardıq, ucalara qaytardıq. O işğaldan azad olan torpaqlara qaytardıq. Təsəvvür edin ki, ora Belə vəziyyətdə belə bizə nə qədər əzizdir. Yəni bizə torpaq lazımdı. Və biz bu gün o görüntüləri, o dəhşətli görüntüləri izləyib izləsək belə ürəyimiz yanır təbii ki. Baxırıq evlər dağılıb, abidələr dağılıb, yiran günə qalıb. Amma bizə lazım olan torpaq həqiqətən də bütün yaralarımıza məlhəmdir. Hələlik